Zəngəzur dəhlizi məsələsi demək olar ki, həll olunub və müzakirələr detallar üzərində gedir. Bunu Girovandakı Qafqaz İnstitutunun rəhbəri Aleksandr İskəndaryan Ermənistan Xəbərlər Agentliyinə video müsahibəsində deyib. Onun sözlərinə görə noyabrın 8-də, 9-da yaxud 10-da. Ermənistan Başnaziri Nikol Paşinyanla Azərbaycan Prezidenti İlham Əliyev arasında görüşün baş tutub tutmayacağı mühüm deyil. Mühüm olanı budur ki, belə görüş gec-tez olacaq və dəhliz məsələsi müzakirə ediləcək hansısa müqavilə imzalanacaq. Bu sənəd müqavilə yaxud başqa necəsi adlana bilər, amma heç bir şübhə yoxdur ki, proses gedir. Məsələ olduqca fəal müzakirə olunur. Ümumən, kobud desək həll olunub və aydındır ki, dəhliz açılacaq. Hansı variantda, hansı texniki şərtlərlə, necə, bütün bunlar müzakirə predmetidir, deyə erməni ekspert bildirib. İskəndəryanın sözlərinə görə dəhlizin açılması məsələsi praktik olaraq həll edilsə də, Ermənistan rəhbərliyi bunu ictimaiyyətdən ört bastır etməyə çalışır. Bu məsələdə Ermənistana təzyiqlər çox ciddidir. Konsolide edilmişdi və müxtəlif tərəflərdən yönəlib deyə o əlavə edib.